Azərbaycan Respublikası ile Türkiye Respublikası arasında hərbi əməkdaşlığı haqqında sazişe əsasən keçirilən Mustafa Kemal Atatürk 2021 Azərbaycan-Türkiyə birgə döyüş atışlı taktiki təlimlerinin son mərhələsi hər iki ölkənin yüksək səviyyəli müşahidəçilərinin iştirakı ilə baş. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Keçirilən təlimler haqqında ərazinin maketi üzərində ətraflı məruzə edildikdən sonra yüksək səviyyəli qonaqlar təlimlərə cəlb edilən şəxsi heyət və hərbi texnika ilə tanış olub. Yerinə yetirilən tapşırıqların praktiki icrasını müşahidə ediblər. Azərbaycan və Türkiyə ordularının təlimdə iştirak edən bölmələri qarşıya qoyulan tapşırıqları uğurla yerinə yetirib. Birgə təlimlər müvəffəqiyyətlə başa çatdıqdan sonra qonaqlar şəxsi heyətlə görüşüb. Fərqlənən hərbi qulluqçuları mükafatlandırıb və xatirə şəkli çəkdiriblər.